saat ərzində isə növbəti təqribən 53 dəqiqə ərzində qonağımız Elxan Qaraqandır. Və Elxan Qaraqanı A romanı və onun ətrafındakı qalmaqallar ətrafla bağlı studiyamıza dəvət etmişik. O, orduda xidmət etdiyi vaxtda Milli Kitab Mükafatının qalibi olub və bundan sonra A romanının plagiat olduğu barədə iddialar səslənməyə başlayıb və biz onun bu iddialarla bağlı və ümumiyyətlə onun host rap qrupunun və onun özünün, şəxsən özünün pərəstişkarlarının suallarına cavablar alacaq bugün Elxandan. Hər vaxtın xeyir Elxan, təşəkkür edirəm gəldiyin üçün və siz çox sağ olun ki, çağırdınız. Və necə, yəni ordudan sonra adaptasiya dövrü necə keçir? Yaxşıdır, ordudan sonra yəni bu azadlığı hiss eləmək bir tərəfdən ümumiyyətlə yaxınları görmək, doğmaları görmək hə, insana xoş təəssürat bağışlayır. Hələ tam adaptasiya olmayıb, yəni hələ ki, özümü yarı əskəriydə, yarı evdə hiss eləyirəm, belə. Və nə zaman, hamı səni hostçu və hamı səni repçi kimi tanıyırdı və sonra birdən məlum oldu ki, sən belə şiir yox, hekayə yox, esse yox, povestə yox, birdən-birə roman yazmışsan. Yox, romanlarımda əvvəl yəni hekayələrim də olub, bir neçə yəni cızma qara eləmişəm. Yəni özümü dənəmək üçün sonra roman yazdım, amma yəni yazanda ümumiyyətlə düşünmürdüm ki, bu roman olsun, yəni nə bilim başqa bir şey. Ümumiyyətlə bir səhifə olacağını düşünürdüm, ümumiyyətlə 230 səhifə oldu. Belə bir şey. Aha. Yəni əslində planlaşdırmırdın, yəni roman... Yox, yəni elə bir şey olmadı ki, çıxım qız qalasına qışqırım ki, ey şəhər artıq sənin yeni yazışın doğulub, mən gəlmişəm. Yəni elə bir şey olmadı. Sadəcə yazmaq içimdən gəldi və yazdım. Yəni. Məncə, vaxt itirməyək və artıq suallara keçək. Mən bir daha SMS xəttimizi xatırladıram. 050-744-10-17 SMS xəttimizdir. Efir ətşarəsi azadlıqradiosu.az bizim e-mail ünvanımızdır. Və suallardan biri. Salam, çox sağ olun ki, Qaraqanı qonaq çağırdınız. Sualım belədir. Birdən dostunuzun sevgilisindən vurulsaydınız, nə edərdiniz? Bir də ki, mənə e-mailimə məktub yazarsınız mı? Bilirəm ki, bütün hostçular dostlar, amma həqiqətən dost ola bilərik mi? Xahiş edirəm, mənə cavab verin. Bu arada təbrik edirəm sizi tutduğunuz yerə layiqsiz host forever yazır. Hmm. Pesimist həyat imzalı bir dinləyici. Çox sağ olsun yazısına görə. Dostumun sevgilisinə vurulsaydım Braziliya serialına çəkilərdim. Braziliya serialını çəkilərsiniz. Host hansı ideologiyaya söykənir ki, bu ideyaya icazə verir ki, fahişələri damğalayasan, hostçuların əksəriyyətinin yeni yetmələr olduğunu nəzərə alsaq, sizin aqressiya təlqin etməyiniz nə qədər doğru sayılır? İmza İ. Yox, burada fahişələrin damğalanmağından söhbət getmir. Yəni, bu romanda olan hadisələrdir, bunun sətiraltısı var və roman hamı bilir ki, belə bilinməz bir sonluqla bitir və sonluq nə olacaqdır, onu heç kəs bilmir. Bəlkə də orada hamısı səhvdir, bəlkə də hər şey düzdür. Yəni, sadəcə belə də bir beyin fırtınası. Yəni, siz yazdığınızın heç də hamısını bəyənmirsiniz və şəxsi, bu sizin şəxsi fikirlə mövqeyiniz deyil demək istəyirsiniz? Yox, ümumiyyətlə yazıcının əsəri, yəni o artıq özü canlı bir orqanizmdir, yəni mən ona necə qarışa bilərəm, o yazdığımdır, o fikirlərin məhsuludur, hə, orada nəsə səhv də ola bilər, nəsə düz də ola bilər, yəni elə bir şey yoxdur ki, ən düzgün insanın dilindən yazılmış bir şey və orada qəhrəmanların səhvi də düzü də ola bilər. Və iddia gəldi ki, A romanı plagiatdır və konkret olaraq bu Club, yəni döyüşçü klubu əsəri ilə tutuşdurdular və süjet xətti oxşar gəldi. Oxşuyur süjet xətti, amma yəni siz baxmışsınız mı? Süjet xətti oxşuyur. Ümumiyyətlə A haqqında mənə çox adam deyib, özüm də belə fikir vermişəm ki, yəni çox şeylərlə oxşuyur. Bu American History X filmi var, məsələn orada qəhrəman qaralara qarşı mübarizə aparır və birdən zəncirlərin əhatəsində düşəndə başa düşür ki, səhv eləyib, başdır təzədən ağla elə bil bu bərabərliyi qorumağa. Sonra digər film var, Into the Wild əsəri. Burada da oğlan bir gün portfelini götürür, meşəyə qaçır, başdır vəhşi heyvanların içində yaşamağa. Ondan sonra Qara Panteralar haqqında filmlər var, Ku Klux Klan, yəni müxtəlif klanlar və ora qoşulanlar. V for Vendetta demək olar. Orada da İngiltərədə baş vermiş bir ideyadır. Yəni bunun ətrafında insanlar toplaşır. Elə yəni tutaq ki, Robin Hood'un özü
meşədədir, özünə uyğun insanları seçir, onları deyir ki, yəni biz kasıblara qarşı, varlılara qarşı mübarizə aparırıq və kasıblara aparılır. Yəni Robin Hood-la da oxşarlıqları var və lap kör oğlunun özü tutaq ki, çənli beldə yığır özünün dəlilərini, məsələn Batman. A romanda da göstərmək olar ki, dəlilər bir qərargahda yığışır. Məsələn Anarın sevgilisi var idi, Aysel. Tutaq ki, kör oğlunun sevgilisi var idi, Nigar xanım. O qıratda gerdi bu qara BMW-də. Yəni çox şeylərlə o oxşar gətirmək olar yəni əsərləri. Elə tutaq ki, Zorro-nun özü harda gedirdisə bir ədalətsizliyə qarşı mübarizə aparanda Z hərfin yazırdı. Burada A mübarizə apar və A hərfin yazır. Bunlar hamısı nədən əsaslanır? Yəni, dünya qloballaşır və ümumi ideyalar var dünyada. Və bu ümumi ideyalara xidmət edən insanlar var. Və əgər bu ideya birdirsə, onlarda haradasa oxşarlıq olacaq. Mən sevinirəm ki, yəni, dünyadakı hansısa ümumi ideyaya xidmət edirəm. Yəni, əsər yazanda fikirləşmirəm ki, gəlməsə qeyri-adi bir şey yazım ki, indiyə qədər heç kəsin yazmalığı tutaq ki, metro bir gün avtobusa aşıq olursa. Yəni, axtarmamışam heç nə, çox adi, çox standart bir mövzudur. Yəni, bir çox yerlərdə buna rast gəlmək olar, sadəcə Azərbaycan reallıqlarına uyğundur. Və amma konkret olaraq yəqin ki, dinləyicilər üçün də maraqlı olar bilsinlər ki, baxmışdın mı həmin filmə və yaxud oxumuşdun mu həmin əsəri? Çox şeylər oxumuşam da, baxmışam da. Yəni konkret olaraq Döyüş Klubundan? Ha, niyə baxmamışam, xoşladığım filmlərdən biri. Yəni yazmazdan əvvəl baxdığım filmlərdən biri də o idi. Ha, niyə ki, yox. Aha, aydındır. Və amma İddialıydın mı, yəni mükafatlar almağa və adının deyək ki, təcrübəli romançılar arasında çəkilməsinə və s. Bu iddiaların var idi mi, yoxsa bu səncə... Yo, romanı yazarkən əslində elə birinci qorxa-qorxa qardaşıma göstərdim ki, bir dənə bax da bir şey yazmışam, oxu gör necədir. Ha, o da dənə də belə də yaxşıdır. Yəni ki, o mənə bəs idi, yəni mən əlavə orada qeyri-adi bir şey istəmirdim. Yəni, bu nə forumlara qoymuşam, nə orada-buradakı, ay, mənim kitabım çıxıb, ay, gəlin, oxuyun, heç kəsə də paylamamışam, hətta ən yaxın adamlarım belə bunu məndən pulla alıb. Yəni ki, elə bir fikrim yox idi ki, bunu mən paylayam, yayam, nə bilim, axsaqqal olun. Sırf deyilsən, nə qədər pul qazana bilmirsən həmin romandan? Yəni, mükafatdan əlavə. Yaxşı pul qazanmışam. Hə. Yaxşı. Qədərindən? Ardasa 4000 nüsxə satılıb. Ha, indi 5 manatdan hesablayın da. Ha, yaxşıdır, pis deyil. Və səncə tiraja səbəb nə idi? Romanın yaxşı olması, ideyanın populyar olması, sənin repçi olmağın və hostun populyarlığı nə idi səbəb? Onu deyə bilmərəm, ya, özümə də qaranlıq qalır ki, niyə tutaq ki, kitab satılmayan bir dövrdə mənim kitabım belə satılır. Amma çox da bunun haqqında fikirləşmək istəmirəm, birdən Allaha xoş getməz satış deyənlər. Ha, ona görə, yəni, bilmirəm, gedir getsin də, şükür Allah'a. Ha, aydın. Ha, qarışmıram o taliyyə işlərinə ki, niyə çox satılır. Amma yəqin ki, ha, yəni, tanınmağımın haradasa səbəbi var da. Aha. Hı. Aytac yazır, sən mənim bütün suallarıma ən dəhşətli cavab. Yaxşı ki, varsınız, sizə, hosta, hava, od, su, torpağa borclu olduğum qədər borcluyam. Məni mənə kəşf elətdirdiyin üçün çox sağ ol, Qaraqan, yazır Aytac. Günay yazır, hər vaxtınız xeyir, Elxana, bircə sualım var. Keçmiş host nə vaxtsa geri dönəcəkmi? Enerji dolu, daha agresiv və düz sözü daha cəsarətlə deyən hostu nə vaxtsa bir də görəcəkmi? Çox sağ olun əvvəlcədən. Ola bilər, yəni, alimlər işləyirlər onun üzərində o zaman maşınını kəşf eləmək. Nə vaxt kəşf eləyəcəklər, keçmişə rahatlana biləcəksiniz. Amma gələcəkdə... Daha agresiv deyəndə ki, yəni, o ruh halından asılıdır insan. Daha cəsarətli deyəndə yenə də o ruh halından asılıdır. Yəni, cəsarətdə olmayan bir addım görmürəm. Çünki, yəni, bilmirəm, yəni, bugün mənə bunu demək istəyirəmsə, bunu deyirəm. Sabah ola bilər ki, başladım, nə bilim, kenguruların nəslin kəsilməkdən oxudum. Yəni ki, öz ürəyim nə istəyir, onu eləyəcəm. Yəni, bugün ortada olan hostda, yəni, sən orduda olarkən nə qədər aidiyyatın var idi? Yox, orduda ancaq ordu ilə məşğul idim. Yəni ki, xidmətdə idim də orada, yəni hostda, yəni, ay mahnımız çıxdı, ay kitab satıldı, nə bilim, mükafat aldı. Sən orada fikirləşsən ki, belə keçin burada ilan dişləməsin, mənə əqrəb, nə bilim, sancımasın. Yəni, o bir, elə bir mühitdə adam heç bu şəhər haqqında fikirləşmir. Amma yəqin yeni mahnılar və yaxud yeni sözlər heç bir nədir? Fikirlər, ha, beyində yəni sözsüz ki, beyində nələrsə yeni şeylər yaranır, ha. Yeni şeylər yaranır. Eşidəcəyik. İnşallah. Amma, yəni, əvvəl
əvvəl hostu dinləyəndə ölkədəki haqsızlıqlardan, hökumətin hesabatlılığından və s. xeyli ideyalar eşidirdik. Son zamanlar hosta, yəni son zamanlar dinlədiyim bir mahnı var, misal üçün bir rap, bilmirəm, mahnı deyirsiniz mi olmaz? Nə istəyirsiniz siz, bilmirəm, qəzət deyin, yəni fərq yoxdur. Yox, yəni mən sadəcə termin olur. Yox, heç bir, elə bir fərq yoxdur, yəni əsas mahiyyət. Yəni, son bəstələrdən biri bu Azad Azərbaycan idi, səhv eləmirəmsə, mahnının adı və mahnı söhbət ondan gedirdi ki, dünyanın hər yerində vəziyyət çox pisdir, nə yaxşı ki, mən Azərbaycanda doğulmuşam, belə ideyası var idi. Yəni, sizcə bu nədir? Bu qrateskdir, bu həqiqət haqqında danışan repçilərdir, yoxsa bu həqiqəti hansısa pərdə altında çatdırmağa çalışan repçilərdir? Yox, sadəcə, yəni, yetərincə məncə tənqid eləmişik. Yəni, tutaq ki, bir həkimin yanına bir xəstə gəlir, deyir ki, bir dənə məni yoxlada keçir hər şeydən. Baxırsan ki, böyrəyin xarabdır, tutaq ki, nə bilim, sağ ayağın, sol ayağından biraz uzundur, birazdan başlayacaqsan belə başqa cür gəzməyə. Amma baxır ki, tutaq ki, gözləri yüz görürsə bu adamı, niyə ona yalandan desin ki, yəni gözlərində çəpdir. Yəni, pis şeyləri göstərmiş, amma yaxşı şeyləri də göstərməyə yəni nəzərdə tutduq. Və o trekdə məncə elə bir şey yoxdur ki, orada səhv olsun cümlə olaraq. Elə mi? Aydındır. Və yəni, bəs ideya olaraq ümumi? İdeya olaraq, yəni ki, bu ölkə əgər tutaq ki, gənclərini biz depressiyaya saldıqsa, burada bir ümid işığı da göstərməli və o ümid işığı da var ki, yəni yenə şükür edə ki, hansısa Neger Michael gəlib səni öldürməyib də yatdığın yerdə. Yəni, istəsən oxuya yəni, bilərsən. Xayiş edirəm, insanlar irqindən, dinindən, milliyyətindən asılı olmayaraq, hamısı, yəni irq, din, milliyyət keyfiyyət göstəricisi deyil. Yo, bilirəm, ya, ona görə elə niyə qır, rahat işlədirəm bu sözü ki, yəni bu sözü işlətməyə də... Bu rahat işlənməli söz deyil. Ha, onda qara dərili, hə? Bəli, Afrikalı və yaxud Afroamerikalı. Onun tərcüməsi elə eyni də hərfi mənalıdır. Neysə. Və hər halda daha korrekt ifadələrə çalışaq Azadlıq Radiosunun efirində. Salam, okay. Bilmirəm, Qaraqan özü bunu oxuyacaq ya yox, ya da efirə çıxacaq bu mesajım. Yenə də yazım dedim. Qaraqan kimi istedadlar çox azdır. Belələrini irəli çəkməkdənsə daha da pisləyib arxaya atır bəziləri. Nədənsə bir hostçu olaraq deyə bilərəm ki, biz həqiqətən də gücümüzü bizlərdən alırıq. Sual isə belədir. Niyə sizə yaxın olmaq istəyənləri özünüzdən uzaqlaşdırırsınız? Məsələn, SMS-ə cavab yazmırsınız. Əgər burada cavab vermək istəmirsinizsə, e-mailimə yazın, xahiş edirəm. Çox sağ olun ki, Qaraqanı çağırdınız, darıxmışdım, yazır. Hate imzalı bir nəfər yazır. Çox sağ olsun. Yəni, nifrət imzalı bir nəfər yazır bunu. Çox sağ olsun, yəni SMS-lərə cavab yazmamağım, yəqin ki, SMS çox gəlir və bunlara cavab yazmaq biraz yəni, vaxt aparan şeydir ona görə. İmzasız bir dinləyici yazır. Salam, mənim yenə təkrar gəlib bu SMS. Son 3 ildə etdiyin ən böyük səhv. Xahiş edirəm, səmimi olun. Həndəsə imzalı bir nəfər Sumqayıtdan yazır. Bilmirəm vallahi, yəni məndə elə bir dəftər yoxdur ki, etdiyim səhvlər sorularla ilə bölməyə. Bilmirəm, hər gün eləyə biləcəyim bir səhv yəqin ki, böyük səhvdir. Gəncədə Süleyman soruşur ki, Gəncədə aramanını hardan ala bilər və Gəncədə nə vaxt konsert verəcəksən? Biz insan deyilik, konserti çox maraqlı olmuşdu, deyir Süleyman. Qaradaqırmızı.com saytına müraciət edə bilərlər, orada bütün məlumatlar var. Rezonans Sumqayıtdan yazır, hər gün hər şeyin yalan olduğunu öyrənsən, nə edərsən? Bilmirəm, mən belə çox fəlsəfidir, mən də əskərlikdən gəlmişəm, cavab verə bilmirəm. Əskərlikdə fəlsəfə söhbəti yoxdur da, yəni? Yox, yəni, bura gələndə əskərlikdən sonra çox adi şeylər adama elə doğma gəlir ki, yəni, soyducunu açırsan ki, katlet, nə bilim, dadınca, ya bu şeylər adama daha xoş gəlir, nəinki, tutaq ki, Nietzsche, nə bilim, Leonardo da Vinci. Nəyə yeridin əskərlikdə? Nə bilim, yox, yaxşı yeridir, amma yenə də, yəni, burada gördüyü şeylər adama daha xoş gəlir, yəni adi bir iqranı ver, maşın sürüm, nə bilim, çox uşaq xüsusiyyətlər adamda yaranır, yəni yəqin ki, bir müddət sonra keçəcək, ümid edirəm. Aha,
Azad Azərbaycan treki itin qabağına sümü atmaq kimi başa düşə bilərikmi? Ovud yazır uzaqlarda məkanından. Postscriptumda yazıb, xahiş edirəm bu görüşlərdəki kimi aynəmlim bu ölkənin pisini görəndə yaxşısını da görməliyik. Ya da bizim mübarizəmiz cəmiyyətə qarşıdır, prezidentlə işimiz yoxdur kimi uşaq yola verici cavablar verməyin. Mən gər prezident də bu ölkənin fərdi deyilmi qardaş? Belə, ova da yazır. Onda sən də bu ölkənin fərdisən, biz bugündən sənə qarşı mübarizə aparacaq. Həmin o ova da. Niyə? Bilmirəm, yox, yəni ki, verginizdən, yəni ki, elə bir şey yoxdur ki, ümumilikdə deyəsən ki, biz kiməsə qarşı mübarizə aparaq. Bizim mübarizə ancaq cəmiyyətə qarşıdır ki, cəmiyyət nə qədər savaddır, nə qədər marifli olsa və nə qədər öz hüquqlarını bilsə, o qədər yaxşı inkişaf eləyəcək. Yəni, əgər bugün təptəzə tikilmiş bir parka girib orada oxuyursansa ki, nə bilim, divarın üstünə yazıblar Vasmoyek. Yəni bunu nə Avropa Şurası eləyir, nə ermənilər eləyir, nə də başqa bir adam. Bunu elə həmin o Vasmoydan gələn uşaq oturur oraya yazır ki, Vasmoyek. Heç onu yazmırlar. Həm də tarixi binaların üstündə hosta yazırlar. Yəni bu özü də yəni pis bir şeydir. Yəni biz bundan da cəmaatı çəkindiririk ki, yəni gözəl binalar tax ki pozmasınlar. O hostu başqa yerlərə yaza bilərsiz. Hansı forumlarda sayt aça bilərsiz. Yəni digər mədəni üsullarla. Elxan adlı bir nəfər yazır ki, əvvəl tənqidi şərh yazmışdı, onu əvvəl vermişik, sonra silmişik. Təəssüf ki, ola bizim moderator diqqətsizlik edib və sizin şərhinizi buraxıb, amma o təhqir içəriyi olduğu üçün onu, o bizim saytımızda yer almamalı idi. Bir daha özür istəyirəm. Salam, mənim Qaraqana iki sualım var. Sənin ən dar günündə tək qoymayan Tyler kimdir? A kitabı, host ideologiyası, hostçuların oxuduqları tracklər. Sonunda gəlib ucu dinə də gəlib çıxır. Məsələn, misal üçün kimisə düşünə və ya deyə bilər ki, İslam dini olduğu halda nəyə lazımdır bu ideologiya, bu mübarizə, bu düzgünçülük? Nə yaxşı ki, host ideologiyası var. Özünü cavabını verdi deyəsən. Yox, o... Yox, sadəcə yəni biz də bir nə iləsə kömək eləmək istəyirik də. Yəni dünyada ideyalar aşır daşır, kimsə də nəsə bir kömək eləyir. Yəni, əgər bu ümumi bir tutaq ki, xəstəxanadırsa ki, orada xərçəngin dərmanını axtarırlar. Qoy, biz bu xəstəxanada işləyən nə bilim bir süpürgəçi olaq, yəni də köməyimizdəyiz. Sənin həyatındakı bu Tyler kimdir? Tyler yeri gəlmişkən döyüş klubundakı qəhrəmanın adıdır. Sizdə səhv etmirəmsə, Azad idi həmin qəhrəmanın adı. Yo, orada tamam başqa şeydir, amma... Aha. Yəni, elə o xilas şey edən adam Azad. Hər halda, yəni, əvvəlindəki yazdığım şeylər şəxsi fikirlərdir, yəni. Aydındır. Hər kəsin həyatında bir taliyyəri ola bilər, yəni. Aha, yeri gəlmişkən. Mənimki tamam başqa bir adamdır. Var elə bir adam. Hə, elə bir adam var. Yəni, gəlib və xilas edib. Gəlib və xilas edib deyəndə, ha, yəni ki, kiçik bir şeylə də olsa tutaq ki, adi bunu ilə metroda da otura bilərsən bir yerdə və bir hərəkəti ilə səni xilas eləyə bilər. Bölüşmək istəyirsən? Yox, o elə şeyləri bölüşmək istəmir. Elə şeyləri bölüşmək istəmirsən. Və belə bir neçə ay bundan əvvəl idi, bəlkə bir il bundan əvvəl. Sən əskərlik getməmişdən əvvəl söhbət yayılmışdı ki, sizin həyatınızda çox belə ciddi bir hadisə baş vermişdi və siz polislə bir insident olmuşdu və həmin insidentdən sonra sizin o müsahibələriniz çıxdı ortalığa ki, bizim prezidentlə heç bir problemimiz yoxdur, biz prezidenti kumir hesab edirik və s. bu cür sitatlar gətirilirdi sizdən. Danışmaq istəyirsən mi bu barədə? Yox, ümumiyyətlə, yəni, bizim ən böyük, yəni belə agresiv trakımız tutaq ki, azad hostçular desə, yəni onun içində belə biz bildiririk ki, yəni problem cəmiyyətdədir və prezident əslində bunlara qarışmamalıdır, cəmiyyət özü bunları düzəltməlidir. Yəni, biz orada da dəstəkləyirik. Yəni, bu olab əvvəldən olan şeylərdə də var bu. Yəni ki, 2006, 2007, 2008-ci illərdə. Amma bu cür şeylərin, yəni o ay polis tutdu, neynədir? Yəni, bunlar əslində, tutaq ki, host adı altında, yəni bu köynəyi geyinən yüzlərlə insan var. Onun içində yaxşısı da var, pisi də var, kimsə şüşəni qırada bilər, kimsə divarı yazada bilər və əgər olan içində kimsə tutulursa, tutaq ki, adi divarı yazdığına görə, yəni bunlar hamısı şayələr axırda gəlib toplanıb bizə çatırır və onların hamısı şayələrdir və konkret olaraq sizin həbsiniz, narkotik iddiamı ilə üzləşməyiniz və s. bütün bunlar olmayıb. Yox, elə şeylər olmuyub və
218 nömrəli məktəbə də Sevda adlı qızın dalıca getmirəm. Yəni hər cür şayələr var da adamın haqqında. Yəni sadəcə dinləməyin, hər bir şey nə varsa bizim özümüzdən öyrənə bilərlər. Yəni gizlətdiyin heç nə yox? Yox, bizim millətin ümumiyyətlə belə bir xasiyyəti var, yəni ki dastanlar yaratmağa Koroğlu 40 qazan yemək yiyirdi. Yəni bir qazanın gücünə adam yer qutar. Yəni elə şeylər olmalıdır və buna normal baxırıq. Yəni heç kəsə qarşı da belə o şayələri yayan və yaxud tənqidlər eləyən heç kəsə qarşı da pis bir niyyətimiz yoxdur. Hamısına sevgi arz oluruq. Qaraqanı çox sevirəm yazır Türkan. Sizə oğullar Milli Kitab Mükafatının qalibi olmağınız münasibəti ilə sizi təbrik edirəm. Çox sevindim. A romanını düz 4 dəfə oxumuşam. Hələ oxuyacağım. Çox bəyənirəm. Sizə bir sualım var. Əskərlikdən gəldiniz. Haradasa işləyəcəksinizmi? Yoxsa yalnız hostla bağlı? Sizə uğurlar. Yo, artıq işləyirəm, işim var və ümumiyyətlə çalışıram ki, yəni sevdiyim işlə pul qazana bilim. Nə işiniz sırf deyilsə? Mən arada maşın götürüb taksi sürəm, bilmirəm. Yo, başqa bir işdir, amma işim var yəni, productionda belə. Yəni ayıbdır ki, o barədə danışmaq elə pis işdir. Yo, işdir, sadəcə istəmirəm ki, səhərisi gün həmin yerdə işdən çıxanda 100 nə qız dayanıb orada mənə gözləsin. Bir sadəcə nə işlə məşğulsuz? Yəni yaradıcı işdir orada sən. Yaradıcı iş. Bizim qonşuluqda bir dükan var, orada Şəkəralı dayı işləyir. Və Şəkəralı dayı o da çox yaradıcı olan. O da deyir ki, bizim iş də yaradıcı işdir. Yəni amma bilmirsən nə dərəcədə yaradıcı işdir. Harda eləyir yaradıcı işdir də işləyirəm. Yəni o elçi gedəndə qızın atası sorsun. Cəmaatın nə ilə lazım nə işdir? Maraqlı da yazıcı Rüfət Əhmədzadə Mars Hazırdan sual verir. Hostun işlərində Kabbaladan üzr istəyirəm. Çıxarışlar hiss olunur və tradisiyası da masonik tərzdə formalaşır. Bu nəyə dəlalət edir və ümumiyyətlə onların iddia etdiyi gəncliyə azad düşüncə bəxş etmək şüarı özündə nə kəsb edir və sökülən sütunların yerində nə təklif edirlər? Nə təklif edirlər? Elə bir təklifimiz, zadımız yoxdur və masonik işarələr, nə bilim, ay satanisti bunlar, ay nə bilim, gecə pişikləri öldürüb qanını içirlər. Ya, bilmirəm, ya, o cür şeylər çox gəzir. Sadəcə şayələrdə, yəni, belə şeylər görəndə sevinirəm və belə fəxr duyuram ki, millətin o yaradıcılıq qüvvəsi hələ yerindədir. Görsünüz, onlar da yaradıcılıqla məşğuldur. Ha, yəni, hamı sizin kimi yaradıcılıqla məşğuldur. Hər kəs yaradıcılıqla məşğuldur, yəni, Allah da. Amma bir sual da var idi, bilmirəm, onu tapacam indi. Xeyli SMS gəlib onların və xeyli sual gəlib. Onların içində onu tapacam, tapmayacam. Hər halda yadımda qalan budur ki, sizin treklərdən birinin əvvəlində Hitlerin səsi gəlir. Ha. Nə deməkdir bu? Səsi gəlir də. Nə deməkdir? Hitlerin səsi gəlir. Bu o deməkdir. Manın əvvəlində. Və bu o deməkdir ki, siz nasizmi mi, faşizmi mi? Yox, elə bir şey yoxdur ki, ay, biz faşistik, yəni bilmirəm nə. Yox, sadəcə gəlir də. Hər bunu istədiyi üçün başa düşsün. Yəni, siz heç bir anlam qoymamısınız ona? Yox, oradakı sözlərin mənası ilə nəsə trekin sözləri biraz uyğun gəlirdi ona görə. Aha. Və yenə də, ümid edirəm ki, o sualı daha ətraflı eşidəcəm. Hansı trekdədir? Mənim mübarizəm trakında belə bir şey. Mübarizəm. Mein Kampf. Ha, yəni, haradasa adı Mein Kampf və Hitlerin səsi olmağını nəsə düzgün bildik. Aha. Hər kimisə xoşuna gəlmirsə, yəni, o kəsib qırağı qoya bilər. Yəni, maniyə şey yoxdur, yəni, mahnının üzərində deyil. Mahnının üzərində deyil. Ha. Amma sizin xoşunuza gəlir belə. Xoşumuza gəlir, qoyuruq da, yəni. Problem deyil, yəni. Mən bir söz deyirəm, sadəcə maraqlıdır. Hansı anlamı qoyduğunuzu da öyrənmək istəyirdim, amma o mənim mübarizəm Mein Kampf, yəni, yəqin ki, bu anlam. Elə uyğun gəlir. Aydındır. Və ümumiyyətlə, izləyirsinizmi? Xəbərləri izləmişsinizmi? Orduda olduğunuz müddətdə, oradan çıxandan sonra, daha doğrusu gələndən sonra ordudan? Belə o qədər, yəni, qarşı bilməyim, çünki hələ heç görüşmədiyim dostlarım var, hələ görüşmədiyim qohumlar var. Yəni, ilk olaraq onlara vaxt ayırmaq istəyirəm, daha sonra da ki, Obama yazadı. Amma, yəni, daha yaxın ərazi, daha yaxın
okeanın o tayında yox, Azərbaycanın içində də müəyyən hadisələr baş verdi ki, bir çox gəncləri narahat edirdi sizin yaşadıklarınızı. Bilmirəm, ya siz deyin bəlkə. Misal üçün, iki blogger həbs olundu, gənclər Emin Milli, Adnan Acizadə, yəni şəxsən tanımaya bilərsiniz, amma... Yox, heç eşitməmişəm elə bir adamı. Heç eşitməmişsiniz. Yəni, onları həbs etdilər və onları da yaradıcı işə görə həbs edildiklərini iddia edirlər. Çünki bir video çəkilmişdi və orada o videoda video o xəbərin əsasında qurulmuşdu ki, büdcə hesabına 41 minə eşəklər alınıb Almaniyadan və biri 41 minə alınan eşəklərdən biri mətbuat konferansı keçirirdi və müxtəlif məsələlər barədə danışırdı. Və sonra bundan sonra şübhəsiz ki, korrupsiyanı belə lağa qoymaq məqsədi daşırdı həmin video. Və bundan sonra həmin gənclər həbs olunublar və bütün dünyanın insan haqları, təşkilatları və bütün dövlətlərin buradakı nümayəndəlikləri və s. bu həbsdən narazılıqlarını, narahatlıqlarını ifadə ediblər. Və gənclər də xeyli aksiyalar keçirdi. Bu cür hallar barədə eşidəndə nə düşünürsünüz? Yox, eşitməmişəm, sizdən eşitdim və bilmədiyim şey haqda fikir və deyə bilmərəm. Yəni, indi eşitdiniz də sizdə heç bir emosiya yaramadı bundan bağlı? Yox, mən sizdən eşitdim, yəni mən bu maraqlanmamışam, axı ki, görüm nə olan şeydir, necə şeydir. Amma iki gənc söz dedikləri sözə və yaxud çəkdikləri videoya görə həbsdədirlər. Yəni yox, bilmirəm, ya ola bilər təhqir anlamı daşıb, ya başqa bir şeyə görə ola bilər, yəni bilmirəm. Sadəcə bilmədiyim şey haqqda danışmırım. Maraqlıdır. Salam, şükür, sağ salamat qayıtdınız yazır Damla. Nə deyə bilərəm? İnsanı düşündürən fikirləriniz var, ləzzət edir. Bundan sonra həyatınızda hər şeyin ən gözəli və ən xeyirlisi arzuları ilə Damla imzalı dinləyici yazır və sualı var ki, şəxsən sizin rəsmi saytınız nə vaxt tam hazır olacaq? Söhbətqaraqan.com adresindən gedir. Bilmirəm, yəqin ki, biraz işləyəndən sonra ya, oranın saytı işlənməli ona görə. Və Mədinə adlı dinləyici yazır. Salam, sualım Elxana belə olacaq. Əskərlikdən əvvəlki həyatınla əskərlikdən sonrakı həyatın arasında nə fərq var? Yeni düşüncələrində əskərliyin nə kimi təsiri olub? Əskərliyin təsiri odur ki, yəqin ki, çox adamda belə əskərliyin nəsə pis xatirələr kimi qalır, nəm evdən uzaq bu cür. Amma yox, mən sevinirəm və xoş xatirə kimi qalıb əskərliyə adımda, çünki Dornanda xeyli dostlar qazandım və haradasa özümü bütün digər gənclərlə bərabər bir yerdə hiss elədim. Yəni, paltarımız eyni, yeməyimiz eyni və ümumiyyətlə də yəni, eyni bir mühitdə oldu. Xoş bir şey idi və beynim haradasa buradakı şayələrdən, nə bilim o vurdum qaçdı, nə bilim belə şeylərdən yəni uzaqdaydı və çox dincəldim. Yəni, beyin üçün yaxşı bir şeydi. Həm də ki, yəni ordunu görməyin özünün də bir müsbət xüsusiyyəti var ki, biri var villada yaşayırsan, sənə gəlib deyirlər ki, axrana var, narahat olma, gecə rahat yat. Bir də var, gəyib özün konkret görürsən ki, kim etirir, bir adam sənə qoruyur, onda daha rahat yatırsa əvində və əskərdən qaydandan sonra daha rahat yatıram. Salam İlxan, sən bilirsən ki, hostçuların çoxu az yaşlı uşaqlardır, amma yenə də 1 milyon dollarım olsaydı da porno səhnələrə üstünlük vermişsən, niyə Aynur yazır bunu? Çünki həmin o az yaşlı uşaqlar əziyyət çəkib 40 dəqiqə porno yükləməsinlər. Bilmirəm, yəni porno orada deməzdim, sadəcə açıq səhnələr var. Bu da yəqin ki, həyatda olan şeylərdir də. Yəni, o uşaqlar onsuz istəsə o porno mənim kitabımdan 100 dəfə tez tapırlar, yəni narahat olmasınlar. Allah bəndəsi imzalı bir nəfər öz evindən yazır. Salam, plagiat olmağını demək olar. Çünki Qaraqan ləqəbi bir türk reperə aiddir və çoxdan bu sənətlə məşğuldur. Bir dəfə hansısa saytda rastıma çıxmışdı. Hostun hardasa 5-6 mahnısının mahnısı oğurluq idi. Sadəcə mahnı oxuyurlar və salam. Ha, Allah canını sağ eləsin. Onun uzun ömür ailə saadət. Qaraqan... Ola bilər də, yəni atdı, Qaraqandan 2 dənə olsun, Elxandan da nə bilim, 13715 dənədir indi. Niyə Qaraqan? Sadəcə uşaq vaxtından bu ləqəb üzərimdə var idi. Yəni, qanı qara gəlir. Yox, sadəcə düşünürdüm ki, nə vaxtsa nəsə desəm, bu ləqəb altında çıxış eləyəcəm. Yəni, indi böyümüşəm,
və istəyirəm ki, bu uşaqlıqda o tutduğum ad gəldi nəsə bir yerə çıxsın və arası çıxır, şükür Allah. Siz replə məşğulsuz, həm də roman yazırsınız. Mənə maraqlıdır, replə ədəbiyyatın nə əlaqəsi var, yoxsa ədəbiyyata ciddi yanaşmırsınız? Yox, Dan Brown'u məsələn götürmək olar. Dan Brown'un iki rock albumu var, yəni bilmirəm, bu oxucular bilir ya. Yox, dünyada bir dəqiqə ən çox kitabı satılan yazıcıdır. İki rock albumu var, özü də orada oxuyur, gitarada çalır. Paulo Coelho'nu götürmək olar, Kill DJ'liyi fəaliyyəti ilə məşğul olub. Ümumiyyətlə, nə bilim, çox adamı götürmək olar ki, yəni bir neçə işlə məşğul olurlar. Sadəcə ikisini də bacaramsa, yəni, nə bilim. Zor. Türkiyə adlı bir dinləyici yazır. Azad Azərbaycan adlı rapin mənası nədir? Yəni ciddən anlamağa çalışdım, alınmır. Bu nə cür kimsənin, zehninin məhsulu ola bilər? O ruh halı mənə maraqlıdır. Amma bir xahiş, siyasi Barbilər kimi qıvırmayasız cavablar ki. Özür diliyorum o dinləyicidən. Belə. Və Talih yazır ki, əgər susurlarsa bir yolluq sussunlar kişiyə yaraşan kimi. Kişi adamsan. Ümumiyyətlə, yenə də fahişələrə damğa vurmaq haqqında saldı, bundan keçdik. Və Azərbaycanda öldürülən həbsə atılan jurnalistlər və bloqerlər haqqında roman yazsaydınız, heç vaxt Milli Kitab Müsabiqəsinin qalibi seçilməzdiniz, yazır Pənah. Bu arada mən bir haşiyə eləməliyəm ki, ilk 10-luğa düşən, ilk 20-liyə düşən əsərlər arasında çox tənqid əsərlər var idi. Yəni, bilmirəm. Tənqidin yani, yer aldığı əsərlər var idi. Bir də orada birinci yer tutduğuma görə, yəni əgər xəbərim yoxdur sadəcə, yəni kimlərsə daha yaxşı yazıbsa, ya bilmirəm. Bilmirəm də, yəni sadəcə birinci yer verdilər, seçildimsə bura. Yəni, amma roman yazardınız mı həbsə atılan jurnalistlər və bloqerlər haqqında, Azərbaycanda baş verənlər haqqında? Bilmirəm, nə bilim, yəni deyirəm də, yəni sabah ola bizim... Siz orduya getməmişdən əvvəl, ölkə həbsdə olan jurnalistlərin sayına görə birinci yerdə idi, 10 jurnalist var idi həbsdə. Bilmirəm. İndi əslində daha yaxşıdır, yəni cəmi üçü var. Bilmirəm, yəni o haqda deyə bilmərəm. Yəni onda da xəbəriniz yox idi, baş verir. Yox, mən ümumiyyətlə xəbərlərə çox az baxıram. Yəni. Aha. Maraqlıdır, bütün rapçilər belədirlər, dünyanın hər yerində xəbərlərə baxmırlar, ilgilənmirlər, yoxsa... Yox, bilmirəm, sadəcə mənə çox, yəni belə... Ay, falan şey belə oldu, elə oldu. Çox maraqlanmıram. Yəni, özümə lazım olan informasiyaları internetdən alıram. Nədir lazım olan informasiyalar? Misal üçün... Hər kəs üçün fərqli ola bilər. Əyləncə portallarına girirsiniz, yoxsa... Yox. Porno saytlara girirsiniz, yoxsa... Mənə maraqlı olan tutaq ki, hansısa bir fəlsəfi şeylərdirsə, ya tutaq ki, piramidaların açılışıdırsa, tutaq ki, mənim özümə də yəni, maraqlı olan. Kim üçünsə ola bilər ki, hə, o adam elə otursun... girsin əyləncə portallarına. Yəni, ola bilər ki, həmin adam əylənsin 3 saat, 4-cü saatda xərçəngin dərmanını kəşf eləsin. Yəni, burada heç vaxt demək olmaz ki, kimsə düz işlə məşğul olur, kimsə səhv işlə məşğul olur. Çünki, ya Arkimed idi, deyəsən, kişi girib vannaya, yəni orada da kəşf eləmişdi ki, evrika, vəbşəm, su belədir. Yəni, bu da indi kimsə də deyərdi ki, ay kişi getmə də çinməyə, gəgədə kitab oxuyaq. Amma o həmin moment çinməyə getdi və orada nəyisə kəşf elədi və insanları yəni sadəcə rahat buraxmaq lazımdır. Heç kəsə demək olmaz ki, əşi filan şey eləmə, o düz deyil, bu düzdür, bu səhvdir. Qoy yaşasınlar. Ehtiyatlı yəni. Danışın, fanatlarınız sonra kəşflər gözləyəcək sizdən. Fanatlarım üçün mələ kəşfəndir. Nə gözəl. Homay yazır, salam, həmişə evdə işikdə, sizə sualım budur. Niyə hostçular adlandırdığınız fanatlar yalnız pesimizə yönəlirlər, pesimizmə yönəlirlər? Desəniz ki, biz pesimizm haqda rep yazırıq, tamam. Ancaq bütün sizin fanatlarınız həyatlarını qaraldırlar axı. Bunu etmək yerinə onlara düzgün yol göstərə bilərsinizmi? Yoxsa daha da pis ola bilər. Bu arada mükafat aldığınız üçün bir daha təbrik edirəm, yazır Homay. Ha, çox sağ olsunlar. Pesimizmə yönətmək deyəndə, yəni ki, mənim bacardığım budur, mən bunu yazıram, bunu verirəm. Əgər kimsə yəni, daha xoş şeylərdən yaza bilirsə, buyursun, o da yazsın. Yəni, həyat rəngarəngdir, hər bir rəngi olmalıdır bəyat. Əgər mənim bəxtimə qara rəng düşübsə, sadəcə rəngləməyə davam edirəm.
Aydan yazır, mən A romanını oxudum və çox xoşladım. Kim nə deyir desin, bircə final o qədər də mənə aydın olmadı. Axırda gənclərin rəhbərləri satqın çıxır və hostçuların arzusu puç olur. Yoxsa bu sonda təsvir edilən bir yuxu idi. Xahiş edirəm, bu sualıma cavab verin. Yəqin ki, romanın növbəti hissələri olacaq, yəni orada oxuya bilərlər. Alabaş iddamından yazır. Təəccüblənməyə dəyməz, həqiqi həyatlarıdır. Yəqin hostun dövlətçiliyə xidmət bəyanatını unutmamısınız. Bu sizin rayon aramanı haqqında yazır o da. O da çox sağ olsun. Firuzə yazır, 1 milyon dolarınız olsaydı nə edərdiniz? Kərəm kimi özünüzü itirərdiniz, yoxsa? Kərəm adamı əsəbləşdirir, onu niyə belə bədbəxt yaratmışsınız? Sizcə bizim kişilər bədbəxtdirmi? Yox, sadəcə əsərin qəhrəmanıdır, yəni bu da belə bir qəhrəmandır ki, yəni adi bir nəşriyyat adamı küçə ilə gedir, küçədə 1 milyon dollar tapır və bunu xərcləmək istəyəndə ağlına pis-pis fikirlər gəlir. Sadəcə bir həyatdır, sadəcə bir taleydir, yəni demirəm ki, hamı tapsa elə tam elə olar, amma yəni ehtimal var hər kəsdə. Yəni sadəcə bilmirik ki, qarşımıza çıxan xoşbəxtlikdən biz istifadə edə bilərik ya yox. Salam Elxan, necəsən? Çox şükür ki, qayıtdın. Hafiz yazır, amma heyif ki, Orxan gedir. Amma o da inşallah qayıdar, sağ salamat. O ki, qaldı kitaba. Kitab çox superdir, söz ola bilməz. Belədir ki, ondan başqa hansı kitab tutmalı idi ki, birinci yeri? Ən yaxşısı o idi. Çünki Elxan yazıb. Amma axırı bilinmədi. O uşaq idi. Yoxsa host var idi doğrudan. Bir də ki, təzə treklər, konsert gözlənilirmi? Bu yaxınlarda bir ay ərzində cavab verirsə çox şad olaram. İndidən təşəkkür, həmişə evdə. Nə, çox sağ olsun. Yəni, bilməm nə deyim. Konsert gözlənilirmi? Yox, hələ dincələcəm. Yəni, bir müddət xaricdə olacam, sonra qayıdacam. Biz adaşıq yazır anonim imzalı dinləyici, bu öz yerində. Anonim nə yazır, yazsın Elxan da. Bilmirəm. Əli yazıb sözlə, anonim. Ay adaş, bu şəklin, yəni bizim saytdakı şəklin heç xoşuma gəlmir. Bunu bu yazını oxuyanlara qarşı hörmətsizlik kimi qəbul edirəm. Bu bir düzgün əməlli şəkil təqdim edərdin Azadlıq Radiosuna. Bizim studiyamızda şəkli və videosu çəkilir Elxan Qaraqanın və birazdan saytımızda olacaq, görərsiniz. Nə var odur? Yəni... Yox, yəni heç kəsə qarşı hörmətsiz deyirəm, ümumiyyətlə, hər kəsə sevgim var içdə. Yəni, bizim studiyada necə var, elə görəcəksiniz onu. Yəni, salam. Rail yazır Almaniyadan. Mən hər nə qədər düz və ya səhv keçirilməsindən asılı olmayaraq Qaraqanı mükafat münasibəti ilə təbrik edirəm. Çox sevinərdim, əgər onun A əsərini oxuya bilsəydim. Amma mən biraz Qaraqanın fəaliyyəti ilə maraqlandım və öyrəndim ki, o həm də rap yazır. Amma hostun bir mahnısı var, mənim mübarizəm. Orada mahnının sözləri başlamamış, Hitlerin çıxışı verilib. Almanca anladığımdan mən təxminən bildim ki, orada Hitler nə deyir. Hitlerin mənim mübarizəm ilə Qaraqanın yazdığı həmin o şeir və rap arasında nə əlaqəsi var? 50 milyondan çox insanın ölümünə, miqyası bilinməyən vəhşətlərə, insan taleyinə bahis olan bir şəxsi necə mahnının əvvəlində verirsiniz? Bəlkə bu ona görədir ki, Hitler Avropa aldı, deməli Avropanın elə pisini də götürüb istifadə etmək lazımdır. Mən bu məsələyə görə çox qəzəbliyəm, xahiş edirəm, yox, milyonlarla əziyyət çəkmiş insan adına tələb edirəm. Həmin hissəni musiqi parçasından çıxarasınız. Hə, bunun cavabını vermişdim, hələ bir oradan copy-paste edirik bura. Aydındır. Salam Elxan, necəsən? Çox sevindim gəlməyinə, səni çox istəyirəm. Niyə hamı deyir, host dağılacaq? Aysel yazır Bakıdan. İlaşqa yazır, salam. Əvvəllər heç qulaq asmaq istəmirdim, amma indi mən hostun repini çox bəyənirəm. Bir sözlə superdilər, heç nəyə, heç kimə baxmayıb davam etsinlər. Çünki onların replərini gözləyən çoxdur. Bu sizə uğurlar. Çox sağ olsun. Heartless girl, yəni qəlbsiz qız. Ay kitabında hansı hissələrsə öz həyatınızdan götürülübmü? Əgər götürülübsə, bilmək olarmı hansı hissələr? Hə, öz həyatımın olan hissələr var. Yəni, o anarın düşüncələrində də, azadın düşüncələrində müxtəlif, yəni müxtəlif hissələr ola bilər. Ümumiyyətlə, yəni əsər yazanda elədir ki, yəni adi qonşu qapını döyüb açar istəyəndə də sənin ağlına nəsə gəlir, onun da təsiri olur, yəni. Belə bir şey. Bəxtiyar yazır ki, deyirlər pislər olmasa yaxşılar seçilməz. Elədir ki, var. Elxan, yaxşıdır ki, pislər var. Çünki pislər var.
belə deyir. Çox sağ olsun. Restler yazır. Kim nə deyir desin, host mənə ləzzət eləyir. Azərbaycan gəncləri səni dəstəkləyir. Analitik yazır. Siz hardan hərbi xidmət keçirdiniz? Elə bil ki, bu vaxtından qabaq qayıtmısınız. Yox, Naxçıvanda hərbi xidmətdə olmuşam. İyulun 3-ü getmişdim. İyulun 1-ü də qayıtmışam. Məncə mükafatın harda və necə verilməsi önəmi daşımır. Aygün yazır bunu. Əsas o mükafatın Elxana layiq görülməsidir. Bu mükafatı üzdə deməsələr də çoxunun istəməsini nəzərə alsaq. Gənc yazar üçün ilk romanının mükafat alması və bu romanın yetərincə insanda kitaba maraq oyadaraq düşüncə tərzlərində yaxşılığa doğru köklü dəyişiklik aparması böyük uğurdur. Biz də onu yersiz tənqidlərlə bezdirməkdənsə dəstək olmağı təcrübədən keçirsək yaxşı olar. İnanın, pis olmaq çox yorucudur. Elxana sualım, gələcəkdə yazacağı romanlarını Çingiz Abdullayev kimi dünya oxucularına təqdim etmək fikri varmı? Mükafat barədə bir də deyim ki, yəni çox sağ olsun hər kəs ki, yəni bu dəstəkləyənlər və bunu tənqid edənlər, yəni, hər kəsə çox sağımı bildirirəm. Çünki ümumiyyətlə bu əsəri yazanda mənim elə bir fikrim yox idi ki, ay mükafat olsun, amma o mükafatı mən elə hər adam aldıqca qazanırdım. Bugün də kitab satılmayan bir vaxtda, yəni 4000 nüsxə kitab satmaq elə özü böyük mükafatdır. Və ümumiyyətlə kitabı oxuyub təsirlənən insanlar, yəni elə vaxt olmuşdu ki, bacı qardaş gəlib bu kitabı bizdən aldı, bacı bir kitab aldı, qardaş bir kitab aldı. Yəni ki, bir evdə yaşayan insanlar ikisi də kitab alıb dəstək olmaq istəyirsə, məncə bundan böyük mükafat ola bilməz yazıcıya. Və sual var, dinləyicinin adı, adını görmürəm, təəssüf ki. Elxan bəy, siz öz əsərinizi plagiat sayırsınızmı? Sizin plagiatda ittiham edilməyiniz nədən irəli gəlir? Hesab edirsinizmi ki, bunun arxasında sizi sevməyənlər paxıllar dayanır? Bu paxıllıqdan irəli gəlir, yoxsa tutarlı tənqiddir? Yox, bayaq dediyim kimi, yəni ümumi ideyalar var dünyada və o ideyaları tutaq ki, 30 ölkədə də, 40 ölkədə də hamı o tip şeylər yaza bilər və sadəcə bənzərlik ola bilər. Yəni bunu da çox sevinirəm ki, ümumiyyətlə mənim fikirlərim dünya fikirləri ilə bənzərdir. Və bunu nə hesab eləmək? Bu plagiat sayırsınız bunu yoxsa? Yəni plagiat sayırsınız mı? Sualın hə yox cavabı var. Plagiat sözünü ümumiyyətlə heç axtarmamışam, bilmirəm nədir. Yəni hə bilmirsiniz plagiat nədir? Kim sayır saysın, kim saymır saymasın, məsəl kim istəyir. Məsəl üçün mənə universitetdə öyrədirdilər ki, əgər bir cümlədə 5 söz arxa-arxaya oxşar qısa başqa bir cümlədəki fikirlə bu oğurluq ehtimalı var bu cümlələrdə. Ola bilər, yəni onda bütün dünya verilişləri də plagiatdan hamısı başlayır ki, salam əziz tamaşaçılar. Orada 3 söz. Yəni sadəcə mahiyyət məsələsi var. Salam əziz tamaşaçılar bugünkü verilişimizdə oldu 5 söz. Gör neçədən plagiat çıxartmaq olar. Yəni bilmirəm, yəni kim nə hesab eləyir eləsin özü bilər. Kim xoşlayır kitabı getsin alsın, kim istəmir almasın. Yəni burada bilmirəm necə yəni. Və heç kəsə o kitabı məcburi aparıb vermirəm ki, ay bala, Allah oxu. Mənə belə təəssürat yaranıb ki, sən burada 40 dəqiqədə deməyə çalışırsan ki, nə istəyirsiniz məndən? Nə istəyirsə məndən? Başqa nə var, nə yox? Gəlmişəm Bakıya, dəniz istəyir, gedin çimin. Məndən nə istəyirsiniz? Yəni, bu cür. Dəniz çirklidir. Çirklidir, basayın da çimin, nə bilim, bilmirəm. Maraqlı təklifdir. Nəsə eləyin də yaxşı bir şey. Yaxşı bir şeydir elə mi? Yox, ümumiyyətlə xoş bir şey, amma düzdür. Yəni əgər kimsə də tənqid eləyirsə, yəni onlara qarşı pis bir niyyətim yoxdur. Yəni olmalıdır. Xoşuma gəlir, yəni yaxşı şeylərdir. Yəni insan tənqid olunmalıdır ki, inkişaf eləsin. Nədir arzun? Yəni məqsədin? Balalarımın toyunu görmək. Bilmirəm. O qədər arzu var ki. Yəni nəyləməsi? Ümumiyyətlə Nedir məsələn buradan çıxıb yaxşı bir kafedə oturub yaxşı bir yemək yemək istəyirəm. Bax, sabah bəlkə Leonardo da Vinci-yə qarşı nifrətimi bildirmək istədim. O birisi gün bəlkə nə bilim dedim gözümə qayıq alıram, vəbşə Nargin'də yaşayıram mən. Yəni bilmək olmaz insan. Yəni Nargin hərbi obyektdə ora buraxmırlar adamları. Onda onun qırağında, yəni Marçoma köçəcəm. Bilmirəm, yəni hər bir şey ola bilər.
sadece istediğin şeyleri rahat eləməyi xoşdurum. Bu arada geri gelmişken pessimist həyat səfirləmirəmsə 11 mesaj göndərib bu. Onların hamısını oxumayacağım ama bağışlasın pessimist Allah həyat əcür bizi. Versin. Ümid edirəm. Ümid edirəm ki, bu onun hayatına daha pesimisti baxışa səbəb olmayacaq. Sizə və Qaraqana salam yazır, yenə dinləyici imzasını qoymayıb. Qaraqana təbriklər, Qaraqan sualım çoxdur, onu bilmək maraqlıdır ki, əskərlik müddətində nəsə cızma qara edibmi hekayədən, romandan? Hə, cızma qaralar olurdu, çoxu beynimdə olurdu ama ya. Çünki bir şey düşünürsən, sonra yazırsan və elə düşüncələrim var. Hə. Ama yəni əskəriyə aid deyə bir şey yox. Mən yeri gelmişken elə təqribən səndə eyni vaxt əskərlikdən qayıdan bir nəfərlə söhbət edirəm bu yaxınlarda və deyir ki, hüquqşünasdı təhsilli və deyir ki, düşünür ki, nə etsin bundan sonra və qarşısında bir yol var, deyir ki, uşaq olanda arzum prokuror olmaq idi. Ama indi mən prokuror olsam bu nəyə xidmət edəcək? Mənim məqsədim pul kazanmak yox, cinayətkarlıqla mübarizə aparmaqdır. Pul kazanmak mənim məqsədim deyil, cinayətkarlıqla mübarizə aparmaq üçün isə sistem yararlı deyil. O, bu onun fikridir. Və o deyir ki, arzu belə yarana bilmir belə şəraitdə. Səndə necədir vəziyyət? Yox, məncə insan nəyisə arzuluyorsa və onu tam ürəkdən istəyirsə bunlara çata bilir. Qulaq asaq. Dərki dünya qara dərdi, bir az qaldı mənə keçmişim, əmrimə sadiqəm. Söz o mənim, mən ya səyfənim, o, mən bir də qala gələrim. Söz, təslə alma deyil düşməni. İstəmirəm dört təkərimə buna şov göstərmək üçün İstəmirəm pul alınmış diplom Ağıllı görünmək üçün İstəmirəm yaşayım ömrümü valideynlərin hesabına İstəmirəm istəməsəm də şahid olum gəncliyimin sınavına İstəmirəm şəhərdə örmək Əgər təsbeylə ölçülürsə İstəmirəm cəmiyyətdən qiymət Qiymət geyimə verilirsə İstəmirəm şan şöhrət Özümü gözə soxmalıyamsa İstəmirəm yaxşı oğlan olum Qayxanada qocalmalıyamsa İstəmirəm rus dilini bilməyəni yuxarıdan aşağı baxılsın Öz dilində güclə danışmaq bombalı sayılsın İstəmirəm elit olum, bax tualetdə formalaşım İstəmirəm sevgilim olsun, onunla mərmərli parkda fırlaşım İstəmirəm sevilim onsuz da sevgi bak olmur bu ölkədə İstəmirəm nə göz yaşı, nə ağı, nə ehsan öləndə İstəmirəm avtograf olasın, biz ki müqəddəs deyilik Heykəlində çoxdur şəhərdə, İstəmirəm elə əbədilik Gülüm, bu, qız, iç, çək İstəmirəm özüm, gəz, iç, baş, boş Buna qulaq asıram və sual yaranır ki, nə istəyirsiniz siz bu həyatdan, nə istəyirsiniz? Yo, yəni, o mənada deyil, yəni, hər şey çox hərfi başa düşmək də düzgün deyil. Yəni, trekdir bu trek o dövr üçün, yəni, beynlərdə fırtına oyatdı, doğrudan da çoxlu gənc ətrafımıza toplaşdı. Və o fikirləri indi də davam etdiririk və fikirlərimizə demək olar heç nə dəyişməyib. Amma dəyişsə belə, yəni fikirlər dəyişsə belə, heç kəsin demək ixtiyarı yoxdur ki, bəs əvvəl axı belə deyirdin, indi niyə belə deyirsən? Əvvəl axı deyirdin ki, tutaq ki, nə bilim, yəni insan inkişaf edir, ümumiyyətlə Yapon fəlsəfəsinə görə insan həyatında 3 dəfə öz əqidəsini 180 dərəcə dəyişməsə, o özünü dərk eləmiş insan sayılmır. Və əgər nəsə bir inkişaf varsa, o yenə də dəyişikliklə nə baş verir, yəni. O demək deyil ki, biz elə birinci bu oldu, so, elə ona şey qalmalıyıq. Yəni, elə bir söz verməmişdik ki, birinci trek nədirsə, hamısı o olacaq. Yəni, hər şeydən ola bilər və insan orada istədiyini götürsün, yəni, hər kəs. Və pessimist həyatın 17 mesajından sonra Tural Əhmədovun mesajını oxuyuram. Elxan, xoş gəlmişsən, heç kimə fikir vermə, kitab mükəmməldir, 17 dəfə oxumuşam. Çox sağ olsun. Çox. Bezmirəm də oxumaqdan, sənə sualım budur ki, 3-cü kitabın çıxacaqmı? Səcə, biraz məşğul eləmək lazım deyilmi pərəstişkarlar? Çünki belə yerlərində sayırlar, eyni kitabı 17 dəfə oxuyursa adam bu, nədən xəbər verir? Yox, mən yəni elə bir şey demirəm və əgər bir dəfə bu kitabı oxudularsa, gedin digər yazıçıların kitablarını alın, gedin kitab dükanlarına, yəni maraqlarına görün daha kimlər yaxşıdır, daha nələr maraqlıdır, yəni oxusunlar, daha çox şey oxusunlar, ümumiyyətlə oxumağın tərəfdarıyam və kitab bazarında, yəni ki, belə rəqib kimi hiss eləmirəm azərbaycanlı yazıçıları, onları
daha çox belə həmkar kimi, ya dost kimi, ya bu ədəbiyyatın çin-çinə döyüşdüyüm əskər yoldaş kimi hiss edirəm. Çünki bizim əsas rəqiblər, yəni Paulo Coelho-dur, Dan Brown-dur, nə bilim, o xarici yazarlardır. Yəni, burada heç vaxt kimsə deyə bilməz ki, ay, filan kəs indi məşhurdur, ona görə mən məşhur olmadım. Buyurun, yəni bütün internet saytlar ən qədər, dükanlar ən qədər, bir kitabı yazmaq da ki, nə bilim, Word file-dır, neçə səhifə istəyirsən içində var, nə qədər istəyirsiniz yazın, kim nə istəyir yazsın, nədən istəyir yazsın və buraxsın və cəmaat da oxusun. Yəni mən bunun pis bir şey görmürəm burada, yəni, nə qədər çox oxusa insan, lap pis şey, yaxşı şey, yəni pis şeyi oxuyub görəcək ki, belə olmaq lazımdır, yaxşını oxuyub görəcək ki, belə olmaq lazımdır. Ağılsız bir şey oxub deyəcək ki, mən ağıllıyam bundan. Yəni, hər bir şey ola bilər və bu insan inkişafına gətirib çıxardır. Və Elşad Kərimov yazır, Elşad Londondan yazır. Salam, bugünə kimi hostun replərinə qulaq asırdım və xoşuma gəlirdi ideyaları. Amma bu müsahibədən sonra hosta qulaq asmamaq qərarı aldım. Stop, mən bilirəm nə cavab verəcəksən. Nə? Allah canını sağ eləsin. Yol qarış, nə olar? Bağışladı, gəgədək söhbət eləyək, bir çaydan zatdan içək, görək nə məsələ idi, mən hopşum sənə göstərəm. Belə də, yəni, bilmirəm, kim istir qulaq asın, istir qulaq asmasın. Yəni, inanıram ki, mən o adam qulaq asan, heç bizim diski gedib dükandan özü almamışdı, aradansa yükləyib oğurluqla qulaq asırdı. Qaraqan bəy, tracklərinizdə tənqidin azaldığını danırsınız, halbuki SMS-lər bu dünyanı xilas edəcək, trackində saxta seçkilərə toxunursunuz. İndi isə prezidentə qarşı heç bir narazılığınızı olmadığını deyirsiniz. Yoxsa bələdiyyə seçkilərindən oxuyurdunuz? Yox, orada yeni ulduzun şeyi gedirdi. Düz ondan sonra gələn... bu şeydir. Barədə görürsüz, adamlar seyirəm. Yox, orada... Seçkilər barədə danışırsınız, orada... siyasi seçkilər barədə. Yox, əgər kimsə elə götürübsə, buyurun, ya, onun fikri də onu götürə bilər. Amma yəni orada məhz o cümlə, orada o şeydən sonra gəlir. Yəni yeni ulduz ideyasından sonra o gəlir. Aydındır. Görün, sizə elə gəlmir ki, bəzən pərəstişkarlarını sizi dinləyənlər sizə özünüzün verdiyinizdən artıq önəm verirlər. Necə özünüzün? Yəni, haqq eləmişsinizmi o önəmi? Bilmirəm, haqq eləmişəm, eləməmişəm, ya bu sevgidir. Hər halda, yəni, mən özüm bilirəmsə ki, tutaq ki, mən adi bir oğlanam, məni sevən bir qız mənə dünyanın ən gözəl oğlan hesab eləyə bilər. Və eləcə də mən istədiyim bir qızı. Ya bu sevgidir. Belə, təşəkkür edirəm. Elxan Qaraqan idi, A romanının müəllifi və Host rap qrupunun yaradıcılarından biri qonağımız idi və o dedi ki, bizim rəqibimiz Paulo Coelho-dur. Beləcə, sabah eyni vaxtda eşidilərik əziz dinləyicilər. Bizimlə qalın.